Rahim ve huve khayrun nasirin ve mu'in. Peygamber ve Ali Peygamberimize selavat zikirle inşallah. Allahümme salli ala Muhammed Ali Muhammed. Şükürler olsun ki artık bugün mübarek Ramazan ayının 22. günü ve Ehya gecesidir ki hadislerde de en çok təkid olunan Ehya gecesi büyündü, Qadir gecesi büyündü ki bu gecenin fəziləti diğer o iki geceden daha üstündü. İnşallah bu gecede akşam məclisimiz var ve müminlerin xidmətindəyik. Son fürsət gecesi olarak mən istəyirəm müminlerimizə deyəm ki bu gecədə hər kəsin nə istəyi varsa, nə amalı varsa Allah Teala'dan istəsin. Çünki Qədir gecəsi ehtimal olunan bu gecə bütün istəklərin, hacətlərin verilən gecəsidir. Bəzən mən çox narahat oluram ki, bu iki gecə, keçən iki gecədə görürsən gəlir əhya saxlamağa, amma elə çöldə durur, da içəri keçmir. Səhər kimi durur orada, sigaret çəkir, gülür, eləyir, gedir. Amma burada paylanandan xəbəri yoxdur. Ki içəridə nə verirlər, ondan xəbəri yoxdur. O böyük şairimiz Nizami Gəncəvi Sirlər Xəzinəsində yazır ki, İskəndər bir tuneldən keçmək istəyəndə bütün qoşunu yığır. Deyir, ey qoşun, biz buradan keçirik, bir daha bura qayıtmayacaq, ha? Və buradan keçəndə də ayağımızın altındakı çıngıl daşlardan hərə bir ovuc götürsün. Belə bunu deyir, başlayır özü keçməyə bu tuneldən. İndi bu qoşunun bəzisi İskəndərin sözüdür deyə elə bir ovuc götürür buradan. Bəzi adam deyir ki, İskəndərə yanında yaxşı olum, İskəndər məndən xoşu gəlsin, bir iki ovuc götürür, ciblərini doldurur. Bəs sizə düşünür ki, bu İskəndər bu boyda cəmaatin içində gəlib mənə axtaran deyir ki, mənim cibimdə bundan var, yoxdur. Heç götürmür. Çölə çıxandan sonra görürlər ki, bu Ləl Cəvahir imiş. İskəndər dedi, götürün. İndi götürən vurur başına ki, bunu çox götür də, niyə bir dənə götürürsən? Götürməyən iki əlli vurur, heç olmasa bir yolcu götürür. İndi qardaş gəlir, durur qapının ağzında, keçmir içəri. Ki, dua eləmir, istəmir. Vallahi fürsət gecəsidir. Heç kim bilmir ki, gələn il Ramazan bizə qismət olacaq ya yox. Bunu heç kim deyə bilməz. Amma bu gecədə Allah Taala'dan ən azı istəməliyik ki, heç olmasa gələn ildə qismət olsun bizə oruç tutmaq. Elələrin tanıyıram, həsrət çəkirlər oruç tutmağa, tuta bilmirlər. Allah Taala cəmiyyən xəstələrimizə şəfa versin. Və bu bizləri Allah Taala'nın layiqli bəndələri olmağından qərar versin inşallah. Ki bu gecə əməlləri şam namazından qabaq Şeyx Müfid yazır ki, müstəhəbbidir ki bu gecə şam namazından qabaq Əhya gecəsinin quslu verilsin, hətta məğrib namazı da o qusulla qılınsın ki bu mübarək gecənin qarşılamaqdan xatirdir. Və bir qrup insanın duası qəbul olmaz, istədim onu deyəm, inşallah bilirəm ki bizim aramızda belələri yoxdur, amma əgər insan özündə zərrə qədər bunlardan hiss eləsə gərək özünü düzəltsin ki axşam duası da qəbul olsun. Biri ağ valideyindir, valideyini incidənin duası qəbul olmaz. Valideyn Allah Taala'dan sonra ikinci itayət olunan şəxsdir ki uşaq gərək valideyninə itayət eləsin. Hətta bilirsən ha bu məsələdə valideynim düzdür, yenə də ona etiraz eləməyə haqqın yoxdur. Valideyn Quranda xüsusən ayə var bu barədə ki valideynlər üzə ağır söz deməyin. Bu barədə ayəmiz var. Biri budur ki Allah Taala cəmiyyətimizdən uzaq eləsin valideynə qarşı çıxanları. İkinci siləyə rəh qohum əqrəbəni yad eləmək, yoxlamağı siləyə rəhmi kəsənlər ki Allah Taala bunun da duasını qəbul eləməz. İnsan gərək
daim qohum əqrəbə ilə əlaqədə ünsiyyətdə olsun. Hətta gedə bilmirəm, uzaqdır, indiki əlhəmdülillə telefon var. Telefon vasitəsi ilə bir dənə salam verib qəlbini almaq böyük savabı var. Hətta çox eşitmişik bunu ki, Əleyküm salam. İki qardaş həccə gedirlər və burada yolda bunlar savaşırlar. İki qardaş savaşırlar. Gedirlər həccdə, ayrılırlar da bir-birindən. Ayrılırlar, gedirlər. Qardaşın biri yolda gedir, bibisini ziyarət eləyir və gedir həccə çatır. İmam Sadiq əleyhissalam da deyirlər, İmam Musa Kazım əleyhissalam da deyirlər ki, yaxınlaşır imamla görüşür, deyir, ağa deyir ki, siz yolda çox pis iş gördünüz. Ki, siz savaşdınız iki qardaş. Sili rəhmi qırdınız. Sən ki, deyir, getdin bibi ziyarət elədin, səni Allah Taala ömrü artırdı. Amma onun ömrü qutardı. Sili rəhmi kəsmək, qohum əqrəbə ilə əlaqəni üzmək insanın ömrünün azalmasına səbəb olar. Ki, siz orada savaşdınız, ömrünüz qutardı. Amma sən ki, getdin bibi ziyarət elədin, Allah Taala sənə biraz ömür verdi. Və orada o çox peşman olur. Ki, inşallah bizim də aramızda belələri yoxdur ki, öz qohum əqrəbəsi ilə, ata-ana, qardaşla əlaqəni kəssin. Ki, bu çox bəyənilməyən bir haldır. Və Allah Taala uzaq eləsin şərab içənin duasını. Ki, hər kim şərab içərsə onun duası qəbul olmaz. Və sonuncu da budur ki, ürəyində, qəlbində bir möminə qarşı kin və ya düşmənçilik bəsləyə. Bu da bu şəxsində duası qəbul olmaz ki, hər kəs, əgər hətta Peyğəmbərimizdən hədis də var ki, 3 gündən artıq küslü qalan mömin deyildi. Ki, insan gərək 3 gün çəkməsin küslülüyü. Çünki 3 gündən sonra artıq ürək adət halına çevrilir bu insanda. Qarşı tərəfə qarşı, yəni bir möminə qarşı küskünlüyü artıq ürəyimdə köş salır. Ona görə insan gərək 3 gün çəkmədən oyla barışsın. Heç bir möminin kin, küdrəti və yaxud da düşmənçiliyi qəlbində olmasın. Allah Taala çox bəyənir ki, insan daim qarşı tərəfi özündən üstün tutanda. Çünki Allah Taalanın dostları cəmaat içində gizlənib. Heç kim bilmir. Bilmirəm qarşımdakı tərəf kimdir. Onun xətirinə dəyməklə Allahı da incidirəm, incidirəm, onu bilmirəm. Ona görə insan daim gərək mömin qardaşını sevsin və mömin qardaşına dua eləsin. Allah Taalanı and verək, öz mərhəmətinə xatir cəmiən ibadətlərimizi qəbul edib günahlarımızı bağışlasın inşallah. Peyğəmbər və alə Peyğəmbərə sələvat.